Son vaxtlarda ölkədə koronavirus pandemiyasına yoluxanların sayında kəskin artım müşahidə edildiyindən, vətəndaşlarımızın bu xəstəlikdən qorunması və onun geniş yayılmasının qarşısının alınması məqsədi ilə paytaxt Bakı şəhərində kompleks tədbirlər həyata keçirilir. Muğan televiziyası xəbər verir ki, Bakı şəhər icra hakimiyyətinin mətbuat xidmətindən verilən məlumata görə, bu tədbirlər çərçivəsində sabah avqust ayının 28-ci səhər saatlarından etibarən şəhərin mərkəzi və qəsəbələrindəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbət dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyi nəzərə alınaraq, sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçüyə çıxmamaq xahiş olunur. İmran Zeynalov, Muğan TV.